Azərbaycanda qalan daha 16 Qazaxıstan və Qazaxıstanda yaşamaq hüququ olan 19 Azərbaycan, 1 Özbekistan və 2 Rusiya vətəndaşı Nur Sultana yola salınıb. Onlar əvvəlcə Bakı limanında COVID-19 testindən keçiblər və nəticə bütün sərnişinlərdə negativ çıxıb. Xatırladaq ki, bu ilin mayından Qazaxıstanda karantin dövründə sərhədin keçirməsinə dair yeni qaydalar qüvvəyə minib, bu səbəbdən Kurik limanı ölkə vətəndaşları və ölkədə yaşamaq icazəsi olan xarici vətəndaşların qəbul bunu bərpa edib. Son 4 ayda isə ümumilikdə 210 Qazaxıstan və 133 xarici ölkə vətəndaşı Bakı limanından yola salınıb.